Nə olar, rəzənini qopardın, çıxardın. Bağlayın buduma ki, qanım getməsin. Nə olar, nə olar, deyə deyə. Buradan da qəlbəsi keçib. Qəlbə gedib. Qapının o tərəfindən tutub belənçi evə baxır. Deyirəm, ayaqla, baba gəldi ki, baba gəlib belənçi baxır köşk qapa. Bu yanda maketi var. Cavadova xanım Hüseyin qızı, şəhidin nənəsi. Mən onu babası ilə bir yerdə 3 gün bağışlayın, üzr istəyirəm ifadəmə görə. 3 günlə götürüb saxlamışdıq. Balamı 23-də göndərdim hərbi xidmətə. 2020-ci ildə getdi, qayıtdı. İnan bir can fəşanlıqla gəldik. Nənə qaldı səhərə, səhərə. 24-də hərbi xidmətə yola saldıq. Ancaq gedəndə diyandıqda bunu yola salaq, bası qurbuda su götürmüşdü, su açsın. Getdi hələ də gözün çıxsın, yolda diyandı, baxdı. Dedim, baba nədir? Ürəyin doludur, bir kəlmə sözü də. Belə döndü, baxdı, sərt baxışına. Dedim, baba nə olar, bir kəlmə sözü də. Dinmədi. Sonra dedim ki, ben mama ilə görüşmüşdüm, anası da durub qapının ağzında dalıca baxırıq. Döndü buna, baxdı, gəldi yaxına bu da, boynunu qucaqladı, öpdü. Getdi Ağcabədi, hərbi hissədə. 8-də Prisiyaqıya atası, bacısı, yaxın qohumlar getdilər. Prisiyaqadan sonra arada danışırdıq. Heç cəhbə haqqında heç nə demirdi, heç nə. Anca deyirdi, nənə, özünlə müqayət ol, özü qoru. Adım Xan Əliyev, Azman Eyşəmən. Xocavəndə döyüşüb. İlk yerə Füzulidən gedirlər, Çük Mahmudlu kəndində olublar, döyüşürüb, iki gün orada sağ qalıb, ayağından yaralanıb sağ qalıb, necə də olsa Xocavənddə olublar, irəliyiblər, medalları da var hətta Şuşa istiqamətində. Noyabrın ikisində danışıb, bir oğluna danışıb, deyib ki, atama demək deyib, Orxan, mən halallıq ver, biz getdik, ola bilər qayıtmayaq. Gedib belə həmən gedib belə döyüşüblər neçə gün. Ayın 5-də Omarov Erman şəhid olub, 7-də Təqiylə Albaba qardaşım şəhid olublar. Dediyin də üstündə oğlan doğdu. Demişdi ki, qayıtmayacam. Demişdi, qayıtacam. Qayıtmayacam. Dediyin də üstündə doğdu. Üzr istəyirəm ifadəmə görə. Deyib yanındakı var ona. Deyib ki, bu alt paltarının. Nə olar, rəzənini qopardın, çıxardın. Bağlayın buduma ki, qanım getməsin. Nə olar, nə olar, deyə deyib. Balam dünyasında. Öyüttüm ben, ay Allah, ahırı da bu. Allah, Allah ordumuzu korusun. Allah başka millet, oğullar, anneler, dayılar gitti. Kardeşim şehit olmamıştan kalak. Şehir olup, şehirler yazıp. Burada bir şehir var, onu ben size okuyacağım. Dumanlı gözle zehir ulaşmış kana. Her şey dert eleme, dur bir gene. Her gece ağlayıp dualar eden insan. Salam ey oğul naçəm, gözləri yaşlı ana. Buradan da qəlbəsi keçib, qəlbə gedib. Ondan sonra nə qədər yuxu gördüm, nə qədər yuxu. Elə indin içində, bir də arada görsən ki, gəlib durub orada, bax, o taxtadan tutur, Cənab-ı Əlaq biləncə baxır. Deyirəm ki, baba, buyur baba gəldi, ay Allah, baba gəldi. Deyirəm, gəl üyədənə, nə olar, baba çıx yuxarıdan. Deyir, nənə, elə demə də, Qurana and olsun. O səfər görmüşdüm, deyirəm ki, baba gəlib. Ayşən, Ayşən, bacı Bakıdan gəlmiş, tələbədə. Deyirəm, Ayşən, Ayşən, baba gəlib. Deyir ki, deyir, nə deyir? Deyirəm, ona köşə düzətmiş, təzə remont elədim evi, şikaf düzət. Deyirəm, qapıdan durub, ora baxır. Deyir, nənə, bunlar nədir? Deyirəm, get yaxına bax dənə, get dənə, baba sən cüşündür. Deyir ki, nənə sağ ol,
Nənə, sağ ol, nəyə qiymət vermişsən? Deyirəm, Allah sənə qiymət verib, sən cənnətdəsən, hə? Bir də gördüm, uçdum.